Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bir neçə gün öncə Daşkəsəndə intihar etdiyi deyilən 15 yaşlı Günel Həsənovanın səs yazısı yayılıb. Biqaz APA TV-yə istinadən xəbər verir ki, hadisədən bir neçə gün keçməsinə baxmayaraq bəzi məqamlar ortaya çıxıb. Günel Həsənovanın valideynləri iddia edir ki, övladlarının ölümünün səbəbi intihar deyil. Valideynlərin bildirdiyinə görə, Günel'in hər hansı bir psixoloji problemi olmayıb, ölmək istəməsinə səbəb olacaq hər hansı bir gərginlik yaşanmayıb. Valideynləri Günel'in öldürüldüyünü düşünür. Günel'in ana babası isə nəvəsinin ölümündə onun ata babasını günahkar bilir. Onun sözlərinə görə qız babasının yanında olub, ona baba cavabdeh olub. Hadisədən 2 il əvvələ kimi mərhumun müəllimi olan İradə Zeynalova da valideynlərinin dediklərini təsdiqləyir. Günel'i çox sakit, tərbiyəli və həyat dolu bir qız kimi xatırladığını bildirir. Yaxınları deyir ki, Günel'in ölümündən bir gün əvvəl atasına göndərdiyi səs heç də ölmək istəyəcək qızın səsinə oxşamır. Həmin səs yazısını sizə təqdim edirik. Qeyd edək ki, Günel Həsənova babası ilə Mövsümlə əlaqədar Astav kəndində yaşayıblar. Faktla bağlı Daşkəsən rayon prokurorluğundan cinayət işi açılıb, araşdırma aparılır.